Beləliklə, demək bizim qısa görüntülərimiz var. Nərimanov rayonu Xətai prospekti ilə Tələçi Xəliyev küçəsinin kəsişməsində piyada keçidi var orada. Baxın görün ki, yəni nə qədər komik vəziyyətdir. Yəni biz Bakıda yaşayanda o qədər gülə bilərik ki, həm gülə bilərik, həm də ağlaya bilərik. Mənzərə ümumiyyətlə çox qəribədir. Çünki bir tərəfdən baxırsan, görürsən ki, bu dalana dirənən bir yoldur. Digər tərəfdən də baxırsan ki, bu məsələ, yəni insanların ağlına, məmurların ağlına necə gəlib bunu eləmək və yaxud da ki, orada təmir işlərini aparan, bu cür vəziyyəti yaradan insanların ağlına necə gəlib ki, bunu... Yəni, adi sakin, Bakı sakini yolunu gedir, baxır, gör ki, bax, belə bir mənzərədir. Çox qəribədir, reaksiya verir, çəkir və bizə atır. Bunu məmurlar görmürmü? Balaca məsələlərdir əslində, amma bunlar bizim həyat keyfiyyətimizə çox təsir eləyir və ondan da savayı. İnsanlar düzgün nizamlanmış infrastruktur görəndə ona alışırlar və artıq özlərini də səhmanına aparırlar. Yox, əgər infrastrukturda böyük qüsurlar varsa, insanlar artıq özləri də davranışlarında, yəni vətəndaşlar, sakinlər, özləri də davranışlarında qüsurlara yol verirlər. Bizim həmin görüntülər artıq hazırdır və efirdə yayınlaya bilirik. Xətai prospekti ilə Tələç Xəliyev küçəsindəyik. Piyada keçidinin yanında isə gördüyünüz kimi zibil yeşikləridir. İrəli getdikdə isə kanalizasiya ağzı açıq və içi dərin. Hal-hazırda içi zibillə dolub. Hamısı açıqdır. Neçədən maşın ki var? Bu belə açıq olmuyor. Bunun üçü olub. Kim götürüb? Qurumladır, günah yoxdur. Günah bizim özümüzdə. Bura isə dayanacaqdır, piyada keçidinin yanıdır. Amma adı dayanacaqdır, çünki bilinmir dayanacağın olub-olması. Buradan isə ağac kəsib, hansı nömrəli marşrut avtobusları buradan keçir, bilinmir. Astanovka da yoxdur axı orada. Heç görkəmi yoxdur orada ki, burada astanovka. Bu yol boyunca getdikdə, bax gördüyünüz kimi ikinci, buranın da üstü açıqdır. Bax burada olan kanalizasiya sisteminin bütün quyuların, belə deyərdim, üstü açıqdır.